Bir oğlu, bir də bir qızı olmalı insanın. Gözlərinin içi gülən, çağırmadan ürəyinə sarı addım-addım gələn. Səhər günəşinin şəfəqi olmalı onların üzündə. Həyata sıx bağlandıqlarını bilməli, mənim ən çətin, ən dar günlərimdə işləri qan ağlarkən kimsələrə bildirmədən gülməli. Mehriban dolanmalı, bir-birinə əsl dost olmalı, davranışları ilə ürəyimin yaralarını sağaltmalı. Əsl dost olmaq elə də asan deyil, hər zaman bir-birinə qol-qanad gərəcək, dərdlərini bölməyini, bir-birinin arxa, güvən yeri olduğunu biləcək, bir-birinin ürəyini qırmayacaq. Həyat yolları tikanlı kələ-kötürdür. Zaman-zaman hər cür maniyəni birlikdə aşacaq, gözəl günlərə qaçacaq. Bir oğlu, bir qızı olmalı insanın, ayaqlarını yerə hər vaxt möhkəm basan, həddini gözləyən, düşüncəli, imanlı, ürəyini kin və nifrətdən uzaq tutan, gələcəyə gedən yolda bir-birinin əlindən inamla yapışan. Uşaqların mütləq çalışqan olacaq, yalana nifrət edəcək, onlara pənah gətirənlərə xeyirxah olacaq. Bir oğlu, bir qızı olmalı insanın, coşqulu bir ürəklə, gələcəklərinə ümidlə baxdığın, güvəndiyin, inandığın, qəlbində qalan arzularını, xəyallarını gerçəkləşdirəcək. Canım Yusifim, bugün sənin doğum günündür. Hərarətli, güllü, çiçəkli bir bahar günündə gəldin ömrümə. Canımdan ayrılan bir can oldun. Səni qollarıma verdiklərində ilk keçirdiyim hiss qəhər oldu. Nə olardı ki, sən qarşılıqlı bir sevginin meyvəsi olardın? Nə olardı ki, səni qucağıma aldığımda qəlbimdəki sevginin bölündüyünü hiss edəydim? Nə olardı ki, səninlə qəlbimdə sevgi doğulduğunu hiss etməyəydim? Amma yox, sən sevgisiz doğulmadın. Səninlə mənim sevgim doğuldu. Mən bütövləşdim. Mən ana oldum. Mən ana oldum.